Salam əziz izləyicilər, Kəlbəzər istiqamətində qeyri-qanuni erməni silahlı dəstələrinin təhrifatının qarşısı alınıb. Bu barədə Azərbaycanın Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda bildirilir ki, sentyabrın 13-cü saat 19-radələrində Rusiya Südmaralna kandidatının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrin kəşfiyyat-diversiya qrupu terror təhrifat əməliyyatları həyata keçirmək məqsədilə Azərbaycan ordusunun Kəlbəzər rayonu Mərzəmə yaşayış məntəqəsi istiqamətində yerləşən döyüş mövqelərinin arasındakı dərə boşluqlarından istifadə edərək bölmələrimizin yerləşdiyi əraziyə sızmağa cəhd edib. Döyüş növbətliyini aparan hərbi qulluqçularımızın sayıqlığının nəticəsində təxribatın qarşısı alınım. Kəşfiyyat-diversiya qrupu qrupu bir üzvü yaralı olmaqla geri çəkilməyə məcbur edilib.